Salam değerli Kanal Oğuz izleyiciler, 31 Dekabr 2021 yıl her birinizi bakış halinden salamlıyorum. Hal hazırda görürsünüz, tercihli tibbi yardım tam hazır vaziyette gözlüyor artık. Yeniyle dengeler kalıp hal hazırda yollarda, merkezi küçelerde, prospektlerde hareket mehdutlaştırılıp insanlar piyada formada bulvar istikametinde akın edirler hal hazırda. Ve hal-hazırda biz sahil metrosunun yanındayız. Buradaki vaziyeti ben sizlere göstereceğim. Bəli, artık yeterince insan var. Keçen ilə müqayisədə, bəli, bu ilə gördüğünüz kimi izdiham yaşanır. Yəni keçen ilə nisbətdə bu il elə də bir fərq hiss olunmur. Bəli, artıq bura bulvara çox az məsafə qalıb buradan. Gördüyünüz kimi piyada keçidi tam doludur aşağıda. Sıxlıq olduğu için vətəndaşlar əsas ana yolla bulvar istiqamətində hərəkət edirlər. Günlər öncəsindən dövlət yol polisi sürücülərə xəbərdarlıq etmişdi yolların bağlanması ilə bağlı. Hal-hazırda da bak görürsünüz burada yol patrol xidməti əməkdaşları hərəkəti məhdudlaşdırıblar. Müvəqqəti formada məhdudlaşdırıblar. Yəni hal-hazırda açdılar avtomobillər üçün. Bakı yollarındakı son vəziyyəti sizlərlə paylaşmağa devam edəcəyik. Kanalımızı izləməyə və abunə olmağa unutmayın. Daha çox insanı xəbərdar etmək üçün isə videonu mütləq paylaşın.